Paslıq bizim için artık elden çıkıp, hakimiyyete kim gelirse gelsin bu acı hakikati itiraf etmelidir. Bunu AKKOM Siyasi Təhlil Mərkəzinin rəhbəri Politolog Ruben Akopyanın təşkil etdiyi diskusiya zamanı Erməni Apostol Kilsəsinin Şıraq Yeparxiyasının rəhbəri Arxiyepiskop Mikhail Acapaxyan deyib. Din xadimi əlavə edib ki, biz Arsaqı təslim etdik. Həqiqət bax buradan başlayır. Hakimiyyətə kim gəlirsə gəlsin bu acı həqiqəti etiraf etməlidir. Əks halda biz gələcəyik, Arsaqı qaytaracağıq desək, çox böyük səhv etmiş olarıq. Bir daha deyirəm, siz öz vəziyyətinizi nəzərə almalısınız. Çünki bugün bizim üçün İrəvanı qorumaq məsələsi var, deyə Arxiyepiskop qeyd edib. Acapaxyan onu da qeyd edib ki, bugün hamı müharibə sözündən qorxur. Amma başa düşmürlər ki, bugünün özündə də müharibə gedir. Amma bu ikisiz müharibədir. Biz ərazini veririk, qurban vermirik və bununla da razıyıq. Amma bunun əksi olmalıydı. Qurban verməli idi, amma ərazini verməməli idi. İkimizcə müharibə qurbanlar deməkdir. Müharibə ikilərdən asılı olmayaraq, ərazilər ələ keçirmək və ya ərazini əldə saxlamaq üçün varlır.